Azərbaycan Respublikası Prezidentinin İşlər İdarəsinin İctimai Siyasi Sənədlər Arxivinin 100 illik yubileyinə həsr olunan tədbir keçirilib. Tədbirdə qurumun tarixindən və bugünündən bəhs olunub. Həmçinin İctimai Siyasi Sənədlər Arxivində mühafizə olunan qiymətli sənəd, fotoşəkil və nəşrlərdən ibarət sərgi nümayiş etdirilib. Ulu Öndərin şəxsi qayğı və təşəbbüsü ilə indiki İctimai Siyasi Sənədlər Arxivinin yerləşdiyi binanın təməli qoyuldu. Arxiv işinin yaxşılaşdırılması, yüksək ixtisaslı kadrlarla təmin edilməsi üçün mühüm qərarlar qəbul edildi. Arxiv sənədlərinin yeni, müasir standartlara uyğun lazım şəraitdə saxlanılması üçün xüsusi layihə hazırlandı və qısa müddətdə məsələ öz həllini tapdı. Heydər Əliyev arxivin 60 illik yubileyində şəxsən iştirak edərək keçici əmək bayrağı ordenini bayrağa sancmışdır və öz çıxışında arxiv işçilərinin əməyini yüksək qiymətləndirmişdir. Ümummilli lider Heydər Əliyevin himayəsi ilə Azərbaycanın şanlı tarixini əks etdirən vacib sənədlər bugünümüzə qədər qorunub saxlanılıb. Prezidentin İşlər İdarəsinin İctimai Siyasi Sənədlər Arxivi 1921-ci ilin dekabr ayında yaradılıb. Arxivin əsas məqsədi partiyanın, fəhlə hərəkatının, Azərbaycanda inqilab və əks inqilabın, Yaxın Şərqdə azadlıq hərəkatının tarixinə dair sənədlərin toplanması, işlənməsi və saxlanması olub. İctimai Siyasi Sənədlər Arxivində zəngin elmi kitabxana da fəaliyyət göstərir. Hazırda kitabxanada 718 adda 70 min komplektdən çox qəzet, 470 adda 15 min nüsxə jurnal, Azərbaycan, Osmanlı, Rus, Gürcü, Erməni və digər xarici dillərdə 207 min kitab var. Bu illər ərzində çox sayda kitablar nəşr olunmuşdur. Bunlardan son 5 il ərzində ictimaiyyətə təqdim olunan 10 cildli sənədlər toplusudur ki, bu da 1969-1982-ci illərdə Heydər Əliyevin hakimiyyətə gəldiyinin ilk dövrünü əhatə edən çox mühüm sənədlərin bir qismidir. 1700-1800-cü illərdə nəşr olunmuş kitablar var, qəzetlər var, hansı ki, bir çox ölkələrdə bəlkə də onlar təsadüf olunmur və onları biz çox həyəcanla, çox diqqətlə qorumağa çalışırıq. İctimai Siyasi Sənədlər Arxivi və onun fondları tarix üçün çox mühüm və xüsusi əhəmiyyət kəsb edən sənədlərlə zəngindir. Hazırda arxivdə 3683 fond və 2 milyondan çox saxlama vahidi mövcuddur. 20-ci əsrin siyasi, iqtisadi, sosial və mədəni mənzərəsini geniş əks etdirən bu dəyərli materiallar 20-ci əsr tariximizin yenidən işlənilməsi və müstəqillik düşüncəsi baxımından dəyərləndirilməsi üçün zəngin baza hesab olunur. 20-ci əsrin əvvəllərində öz müstəqilliyini elan edərək cəmi 23 ay mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyəti ilə bağlı çox qiymətli sənədlər də arxivdə mühafizə olunur. Arxivdə mühafizə edilən qiymətli sənədlərin böyük qismi 1969-1982-ci illəri əhatə edir. Arxiv sadəcə Azərbaycan Respublikasının coğrafiyasından məhdudlaşmır. Bu, bütün belə desək, keçmiş sovetlər məkanı, eyni zamanda sovetlərdən öncəki bir tarixi, Əfqanistan, Türkiyə, İran, eyni zamanda belə desək, bu regionla bağlı olan və aktiv siyasət yürüdən Fransa, Almanya, İngiltərə kimi dövlətlərin siyasətini özündə əks etdirən materialları, sənədləri əhatə edir. Tədbirdə həmçinin İctimai Siyasi Sənədlər Arxivində mühafizə olunan qiymətli sənəd, fotoşəkil və nəşrlərdən ibarət sərgi nümayiş etdirildi. Xüsusi fondda mühafizə olunan 13 mindən çox nadir ədəbiyyatdan bəzi nümunələr də təşkil olunan sərgidə qonaqlara təqdim edildi. Şəlalə Ağaşırınova, Yunis Əhmədli, ATV Xəbər.